Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Yaşasın Azərbaycan dövləti. Biz birlikdə güclüyük. Qarabağ Azərbaycandır. Videoya keçməzdən əvvəl videonu bəyənin, paylaşın və fikirlərinizi yazın. Kanala abunə olun. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla Rusiya Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Türkiyə və Rusiya liderləri Azərbaycan-Ermənistan dövlət sərhəddindəki vəziyyətin gərginləşməsi barədə fikir mübadiləsi aparıblar. Putin gərginliyin eskalasiyasına kömək edəcək hər cür fəaliyyətə imkan verməməyin vacibliyini qeyd edib. Hər iki tərəf münaqişəli vəziyyətin istisnası sülh yolu ilə həllində maraqlı olduqlarını bildiriblər. Regionda sabitlik məqsədi ilə səylərin koordinasiyasına hazırlıq vurğulanıb. Hər iki ölkənin prezidentinin il ərzində bir neçə dəfə telefonla danışdığını deyən Atlas Araşdırmalar Mərkəzinin sədri politoloq Elxan Şahinoğlu Şərqaza bildirib ki, liderlər söhbətlərində əsasən Suriya və Liviyadakı vəziyyəti müzakirə edirlər, amma bu dəfə belə olmadı. Analitik vurğulayıb ki, Türkiyə və Rusiya prezidentləri ilk dəfə idi ki, Azərbaycan-Ermənistan qarşıdurmasını detallı şəkildə müzakirə etdilər. Bu dəfə telefon danışığının təşəbbüskarının hansı prezidentin olduğu maraq doğururdu. Çünki telefon danışığının kimin təşəbbüskar olmasından məhz hansı prezidentin həmkarı ilə Azərbaycan-Ermənistan qarşıdurmasını müzakirəsinə marağı ortaya çıxacaqdı. Xəbərlərdə telefon danışığının təşəbbüskarı haqqında məlumat yox idi, sadəcə yazılırdı ki, prezidentlər arasında telefon danışığı olub. Elxan Şahinoğlu qeyd edib ki, telefon danışığının təşəbbüskarı Türkiyə Cümhurbaşqanı Rəcəb Tayyib Ərdoğan olub. Məhz Ərdoğan Rusiyalı həmkarı Vladimir Putinlə Azərbaycan-Ermənistan qarşıdurmasını müzakirə etmək istəyib. Rusiya Prezidenti Vladimir Putin Dağlıq Qarabağ münaqişəsinin həllinə heç vaxt maraq göstərməyib. Buna dair sadəcə iki misal göstərmək olar. Birinci misal. Rusiya Prezidenti Vladimir Putin bir neçə il əvvəl Moskvada geniş mətbuat konferansı keçirirdi. Mətbuat konferansında iştirak edən azərbaycanlı jurnalistlərdən biri tədbir boyu Rusiya prezidentinə israrla sual vermək istəyirdi. Mətbuat konferansı bitdikdə ayağa qalxan Putin azərbaycanlı jurnalistin israrını müşahidə edərək ayaqüstü ona kinayəli şəkildə belə cavab vermişdi. Yəqin yenə Qarabağdan sual verəcəksiniz. Bu cavabın özü Qarabağ mövzusunun Kreml sahibi üçün maraqsız olduğunu göstərirdi. İkinci misal, Ərdoğan bir neçə il əvvəl Rusiyalı həmkarı ilə görüşdükdə müxtəlif mövzularla yanaşı Qarabağ mövzusunu müzakirə etmək istədikdə Putin ona qısaca belə cavab vermişdi. Bu çox mürəkkəb məsələdir. Putin bununla faktiki Ərdoğana demək istəmişdi ki, mən səninlə Suriyanı müzakirə etməyə hazıram, ancaq Cənubi Qafqazdakı əsas problemi səninlə müzakirə etməyə marağım yoxdur. Başqa sözlə, Kreml Ankaranın Dağlıq Qarabağ münaqişəsinin həllindəki fəallığını qəbul etmirdi. Politoloqun fikrincə indi durum fərqlidir. Moskva istəməsə belə, Türkiyə Cənubi Qafqazda əsas oyunçulardan birinə çevrilib. Bunun bir səbəbi Azərbaycanla Türkiyə arasındakı strateji münasibətlərin inkişafıdırsa, ikinci səbəbi Azərbaycanın iştirakçısı olduğu böyük enerji və nəqliyyat layihələrinin Türkiyəyə uzanmasıdır. Yəni, Azərbaycana qarşı istənilən həmlə Türkiyənin təhlükəsizlik maraqlarına toxunur və Ankara baş verənlərə seyirci qala bilməz. Türkiyə bundan sonra Azərbaycanın milli və təhlükəsizlik maraqlarına toxunacaq proseslərdən kənarda qala bilməz və qalmayacaq. Bu səbəbdən Tovuz istiqamətindəki döyüşlərə ən sərt reaksiya verən dövlət məhz Türkiyə oldu. Türkiyənin rəsmiləri sərhəddəki döyüşlər fonunda açıq şəkildə dedilər ki, Azərbaycana istənilən hərbi dəstəyi verməyə hazırdılar. Bu mesaj işğalçı Ermənistanla yanaşı həm də Rusiyaya ciddi mesaj idi. Buna görə də artıq Rusiya prezidenti danladı ki, Türkiyəni Cənubi Qafqazdakı proseslərdən kənarda saxlamaq fiziki baxımından mümkün deyil. Analitikin sözlərinə görə, Ərdoğan Putinə telefon zəngindən bir neçə saat əvvəl vacib strateji gediş etdi. Türkiyənin ordu birlikləri Naxçıvana daxil oldu və bununla Kreml fakt qarşısında qaldı. Türkiyə Azərbaycanla birgə ölkə boyu geniş hərbi təlimlərə başlayır. Türkiyə bir sıra ölkələrdə olduğu kimi bir anda Cənubi Qafqazda da oyun qurucusuna çevrildi.
Bu vəziyyətdə Vladimir Putin Rəcəb Tayyib Erdoğanla Azərbaycan-Ermənistan qarşıdurmasını geniş şəkildə müzakirə etməyə bilməzdi. Elxan Şahinoğlu bildirib ki, Ankara'nın Azərbaycanla bağlı strateji planı Kremli narahat edir. Məhz ona görə Putin Erdoğanla telefon söhbətində gərginliyin eskalasiyasına kömək edəcək hər cür fəaliyyətə imkan verməməyin vacibliyini qeyd edib. Kremldə şübhələnirlər ki, ATƏT-in Minsk qrupu çərçivəsində danışıqların faydasız olduğunu anlayan rəsmi Bakı işğal altındakı torpaqların azad olunması üçün müxtəlif variantlar üzərində ciddi düşünür. Planların reallaşmasında Türkiyənin dəstəyi olacaq. Bu baş verməsin deyə Putin Erdoğanla söhbətdə diqqəti münaqişənin yalnız danışıqlar yolu ilə həllinə yönəltməyə çalışıb. Məsələn, telefon danışığı ilə bağlı yayılan xəbərdə belə bir hissə var. Hər iki tərəf münaqişəli vəziyyətin istisnasız sülh yolu ilə həllində maraqlı olduqlarını bildiriblər. Liderlər tərəfindən Dağlıq Qarabağ münaqişəsinin beynəlxalq hüquq prinsipləri əsasında Azərbaycan və Ermənistan xalqlarının maraqları çərçivəsində siyasi diplomatik yolla nizamlanmasının alternativsizliyi qeyd olunub. Beləliklə, Kreml Türkiyənin Azərbaycanda var olduğunu qəbul edib. Bundan sonra Putin Erdoğanla görüşlərində və telefonla söhbətlərində Suriya, Liviya və digər mövzularla yanaşı Azərbaycan-Ermənistan qarşıdurmasını da müzakirə etmək məcburiyyətindədir. Rusiya informasiya agentliklərinin prezidentlərin telefon danışığı barədə yaydığı xəbərdə regionda sabitlik məqsədi ilə səylərin koordinasiyasına hazırlığı vurğulanıb cümləsi də bundan verir. Bu cümlə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində yeni Rusiya-Türkiyə formatının yaradılmasına yol aça bilər. Politoloq vurğulayıb ki, Türkiyənin və Azərbaycanın Qarabağ planı sadədir. Ermənistan işğal altındakı Azərbaycan ərazilərini boşaldır. Azərbaycanlılar geri qayıdırlar. Dağlıq Qarabağa geniş muxtariyyət və təhlükəsizlik təminatı verilir. Azərbaycan və Türkiyə Ermənistanla kommunikasiya xətlərini açırlar. Beləliklə, regional əməkdaşlığa Ermənistanın da qoşulması imkanları açılır. Ermənistan bu təklifləri əvvəlki tək rədd edib danışıqların uzanmasına çalışarsa, gərginliyin artmasına və bundan doğan nəticələrlə barışmalı olacaqlar. Dəyərli izləyicilər, Ali Baş Komandanımız İlham Əliyev Ermənistana səslənmişdi. Gəl, bizimlə təkbətək vurur, təkbətək, baxaq görək bunun axırı nə olacaq. Amma bu sözlərdən sonra Ermənistan tərəfi səssiz qaldı, cavab verə bilmədi. Çünki Ermənistan təkbaşına Azərbaycanla qarşı-qarşıya gələcək qüdrətdə, gücdə deyil. Ermənistanın nə hərbi gücü, nə də iqtisadi gücü var.